Axşamınız xeyir, sənin səsinə baxırsınız. Bərdə rayonunun Xənərəb kənd sakini Faris Səfərov və Qaradəmirçi kənd sakini Elşən Hümbətov iddia edir ki, rayon polis şöbəsinin əməkdaşları vətəndaşların şikayətlərini araşdırmır. Bildirirlər ki, onlara məxsus iri buynuzlu heyvanın oğurlanması ilə bağlı rayon polis şöbəsinə, eləcə də 102 qaynar xəttinə müraciət ediblər. Lakin aradan xeyli müddət keçməsinə baxmayaraq, onların müraciətləri araşdırılmayıb. Bərdə rayon polis şöbəsindən isə deyildi ki, hər iki vətəndaşın müraciəti qeydə alınaraq araşdırılır. Bərdə rayonu polis məmurları mənim heyvanımın itmə məniyyətindən gəlib baxan olmayıb. Mən axtaran olmayıb. Malı nə tərəcəm, harada idim, nəyə idim, nədən etib, nədən oğlanım sənin malım? Gəlib baxış keçirmiyib də baxıqda. Cənab nadir, tidət dəfələrlə telegrama vermişəm. Telegramanızın cavabı da gəlir. Cənab nadir, vilayət müəllim, xahiş edirəm, Bərdə şöbəti, Bərdə polis məmurları mənim bir heyvanımın oğlanmasında mənə kömək tələb eləmir. Bilmirəm ki, bu Bərdə polisləri oğrularla məlbir deyil, oğrulara kömək edirlər, nə şərəsi yaradırlar bilmirəm. Onu mən deyə bilmərəm. Amma bunlar mənim heyvanım tapılmasına kömək tələb eləmirlər. Mən belə boş etkirəm ki, yaqın ki, bunlar oğrularla məlbirdirlər. Oğrulara kömək tələb eləyirlər. İki dəfə 102 xidmətinə müraciət eləyərkən yalnız bir faydası olmadı. Təzədəndən Daxili İşlər Nazirinin elektron poçtuna müraciət eləmişəm. Yenə faydası yoxdur. Mən xahiş edirəm, cənab nazirdən mənim oğrumu tapılıb mənə təqdim edilməsində mənə köməkdarlıq eləyəsiniz. Bərdə rayonunun Qaradəmirçi kəndində yaşayan Elşən Hümbətov ötən il noyabr ayında rayon polis şöbəsinə müraciət edərək həmin kənd ərazisindəki otlaq sahəsində nəzarətsiz qalmış bir baş iri buynuzlu heyvanının naməlum istiqamətə gedərək itməsi barədə ərizə verib. Hazırda məlumatla əlaqədar Bərdə rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Xanərəb kənd sakini Faris Səfərov rayon polis şöbəsinə müraciət edərək bir baş xırda buynuzlu heyvanının oğurlanması barədə məlumat verib. Məlumatla əlaqədar müvafiq araşdırmalara başlanılıb. Daha sonra Faris Səfərov rayon polis şöbəsinə müraciətində xırda buynuzlu heyvanının tapılmasını bildirib və araşdırmaların dayandırılmasını xahiş edib. Yağan yağış, qar evin içindədir. Buz kimi soyuq otaqda qalırıq. Az yaşlı övladım tez-tez xəstələnir. Sabunçu rayonu Zabrat qəsəbəsində yaşayan Simnarə Məmmədova deyir ki, maddi imkanları olmadığından evlərinin tikintisi üçün Sabunçu rayon icra hakimiyyətinə müraciət ediblər. İcra hakimiyyətindən müəyyən qədər yardım ayrılsa da tikinti tam başa çatdırılmayıb. Simnarə Məmmədova yenidən müraciət etdiyi desə bildirilib ki, büdcədə vəsait yoxdur. Hazırda çətin vəziyyətdə olan ailə evlərinin tikilməsi üçün onlara köməklik edilməsini xahiş edir. Sabunçu rayon icra hakimiyyətinə prezident aparatından məktub getdi və bildirdilər ki, bizim evimizin şərait düzəlməsi haqqında, maraqlanmalar haqqında mənə 2021-ci ilin may ayının əvvəlləri idi. Zabrat qəsəbəsi icra nümayəndəliyinə bildirdilər ki, sizin haqqda məktub gəlib prezident aparatından və gəlib evinizə baxış keçirmək istəyirik. Gəldilər, baxdılar, doğrudan da qərara gəldilər ki, sizin eviniz yaşayışa yararsızdır. Burada köməkli edəcəyik. Və köməkli etdilər, çox sağ olsun, Allah razı olsun. Köməkli etdilər, 2 maşın daş, 1 maşın qum, 40 batka simit göndərdilər və dedilər, davamını edəcəyik. Biz burada, hal-hazırda, bax, burada taxtadan ev idi, taxtadan içində qalmışdıq. Onu söçdük və icra hakimiyyətin bizə göndərdiyi daşın, qumun, o həmin daşla qumla biz tikintiyə başladıq. Tikdik və kürsünü tikdik. Bir də bu yarımçıqları. Bunlar köhnədən var idi. Bu yarımçıqların üstünü qaldırdıq. Daşımız bitdikdə icra hakimiyyətinə bu haqda bildirdikdə icra hakimiyyəti dedi, büdcədə pul yoxdur bizdən bu qədər. Büdcədə pula ayrılmayıb, imkan yoxdur. Gedin nə vaxt 2 ilə, 3 ilə imkan olar eləyərik. Mən buradan səslənirəm prezidentimizə. Mən sizdən artıq dərəcədə xahiş edirəm. Biz evladımızla biz burada sığınmışıq. Yarımçıq evdir, pis vəziyyətdədir. Suyu, yağış olur, başımıza yağır. Pis vəziyyətdədir. Bununla bağlı balam, evladım dəfələrlə xəstələyir. Mən sizdən xahiş edirəm prezidentimiz. Bizə yardım edin, maddi yardım edin, evimizin tikintisi davam etsin. Biz 7 aydır ki, sökmüşük, taxta evimizi də qoymuşuq yerdə, taxtalar da çürümüşləri atmışıq, biz qalmışıq bu vəziyyətdə. Dövlət maaşı aldığına görə mən hər hansı başqa bir köməkli göstərəmədim o xanıma. Çox istərdim köməkliyəm, amma o günkü gündə gücümüz çatmır ona.
Daşa qumlar, semində harcı nəyəsə taxmaq olur, amma o birisi taxtadır, sonra dam örtüyüdür, biraz onun gücünü satmadı. Masallı rayonu Çaxırlı kənd sakini ölkə başçısından kömək istəyir. Şahsuvar Gözəlov deyir ki, ana və qardaşları onu evdən qovublar. Bildirir ki, qazı, suyu, işığı olmayan daxmada yaşayır, heç bir yerdə də işləmir. Mənim anam 2020-ci il yanvar ayında anam və ki, qardaşlarım məni evdən çıxardıblar. Gəlmişəm öz kətçimin evində qalırlar. Həmin kətçimlə Rusiyada yaşayır. 2009-2008-ci illərdə yaşayıb, ondan sonra çıxıb gedib Rusiyada. İndi mən gəlib, hal-hazırda balaca bir çoma bir yerdə qalıram. Sizdən xahiş edirəm, cənab prezidentimizdən və Mehriban xanım Əliyevadan sizdən xahiş edirəm, mənə köməklə eləyəsi, yəni imkanım yoxdur. Yəni, bekar qalmışam, işim, gücüm yoxdur. Sizdən xahiş edirəm, mənə köməklə eləyəsi. Balaca bir çoma bir yerdə qalıram, toz torbağlı bir yerdə. Nə işim var, nə qazı var, nə suyu var, heç yerim yoxdur. Boş-boş suyum, boş torpağı yoxdur, yaşayıram. Sizdən xahiş edirəm, gəlin mənə köməklə eləyəsi, dəstək olun. Buyurun, mən bu qaldırım edir. Yaxmur durmasa, mən bir yüzü kaldırıldı, tosta bağlı bir yüzü, sizden xahiş edeyim, yaxmur durmasa gələrdiniz, yaxmur alır, öğrendi, sonra bu da ikinci kaldırıldı, balaca bir kaldırdı, sizden xahiş edeyim, mənə kömək edəsiniz, dəstək alasınız, bu da bu da mənim qaldığım otardır. Qaldığım otardır. Yeni tostlar bağlı. Boş divanımdır. Yəni, vəziyyətim gərgindir, çətin olur. İşim lazım yoxdur, bekaram. Sizdən xahiş edirəm. Azərbaycan xalqımla, millətimizlə, prezidentimizlə və Mehriban xanım Əliyevə sizdən xahiş edirəm, mənə kömək edəsiniz. İcra hakimiyyətindən də gəldi, xahiş elədi. Övladım da gedib orada burada qalırdılar. Dedim 30-dan çox yaşı var, geçsin işləsin, zəhmət çəksin. Özü üçün ona biz torpaq da ayırdıq. Bələdiyyə tərəfindən ki, bir evdə pisin eləsin, onu deyiləm. Bu deyir ki, hazır mənə hər şeyi eləyim, mən deyəndə arba dalım, mənə gedim qalım. Həmin o qaldığı ev ki, çəkim, onu dəxilən aparıb, icra hakimiyyətinə yardım veriblər, sonra xeyrətlər olub, yardım aparıb vermişəm. Qayrı deyir ki, bunu kim bişirəcək? Yaxşı, mən neyinim, mən hamı öz ailəsinin gücündən saxlayır. Sənə üçün gəlir, mən yemək də bişirəm, görür amma. Bu həftəlik bu qədər. Şikayətlərinizi video çəkib bizim WhatsApp nömrəmizə, eləcə də Meydan TV-nin Facebook səhifəsinə göndərə bilərsiniz. Hələlik.